Azerbaycan'da koronavirüs 19 aşkarlanan 3 hastanın sıhhatinde ağırlaşma, ciddi değişiklik yoktur. Vaziyetleri stabil olarak kalır. Bunu Modern Aza açıklamasında Nazirler Kabineti yanında operatif karargahın üzvü Respublikanın baş infeksiyonisti Celal İsayev bildirip. Celal İsayev qeyd edib ki, koronavirus ağır gedişata malik xəstəlik deyil. Bu baxımdan hamıda ağırlaşma vermir. 80% insanlarda sağalma ilə nəticələnən respirator virus infeksiyasıdır. Yalnız yanaşı xroniki xəstəlik olan şəxslərin həyatı riski var. Bizdəki xəstələrin heç birində isə yanaşı ağır xəstəliklər yoxdur. Baş infeksionist deyib ki, Azərbaycandakı xəstələr xüsusi ağır müalicəyə cəlb olunmayıblar. Onlar adi respirator, qrip kimi xəstəxana şəraitində nəzarət altındadırlar. Ümid edirik ki, tez bir zamanda tam sağalıb evlərinə buraxılacaqlar. Xatırladaq ki, Azərbaycanda koronavirus aşkarlanan ilk şəxs 1997-ci il təvəllüdlüdür. O, Rusiya vətəndaşıdır. Digər şəxs 17 iyul 1973-cü il təvəllüdlü Azərbaycan vətəndaşıdır. Xəstəxanaya fevralın 26-sında daxil olub. Həmin şəxs bir gün Tehranda, 3 gün Təbrizdə səfərdə olub. 29 aprel 1993-cü il təvəllüdlü 3-cü koronavirus aşkarlanan şəxs Qum şəhərindən gəlib və o da xəstəxanaya fevralın 26-sında yerləşdirilib.